Rusiyadakı lotulardan heç kim Suxobezvodnaya adlanan həbsxanaya düşmək istəmir. Sfera az xəbər verir ki, buradakı qaydalar başqa həbsxanalardan tam fərqlidir. Yəni, oğru qanunları burada işləmir. Həbsxana rəisi Aleksandr Kolqanov ən qatı cinayətkarları belə ram etməyə qadir olan prinsipial zabit sayılır. Bu günlərdə həbsxanaya məşhur erməni qanun oğru Sergey Asatryan etap olunub. Kriminal aləmdə Seryoja Bentli ləqəbilə tanınan qanun oğru 9 il həbs cəzası alıb. Həbsxanaya gəlməsi ilə qanı qaralıb. Əksər həbsxanalarda qanun oğruların yaşayışı adi məhbusun həyatından büsbütün fərqlənir. Lotunun əynində bahalı geyim olur. Onun yaşadığı otaq da ayrıca olur. Və içində internet, televizor, xalça və s. şeylər lotunun komfort həyatını təmin edir. Soyuducunun boş qalmaması da məhbusların üzərindədir. Borzakonların əllərindən bahalı smartfonları kimsə almağa cürət etmir. Suxobezvodnaya isə əksinə, Asatryanın əynindəki qırmızı idman formasını çıxarıb, adi məhbus geyimi veriblər və ümumi barakda çarpaya ayırıblar. Kolqanov deyib ki, hamı kimi o da işləməyə çıxacaq, yoxsa cərimə qarşısı və başqa cəzalar mütləqdir. Asatryanın həbsxanada ixtişaş qaldırmaq istəyi də alınmayıb. Məhbuslar bilir ki, onlarla danışıqlara gedən olmayacaq. Kolqanov xüsusi təyinatları çağırsa, hamını dubinkalayacaqlar. Erməni lotu məcbur olaraq azadlıqdakı əlaqələrini işə salıb, prokurorluğa və digər instansiyalara şikayət yazıb.